Sosial şəbəkələrdə özünü polis əməkdaşı kimi təqdim etməklə ideyalar səsləndirən şəxsin görüntüləri yayılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis polkovnik leytinantı İlşad Hacıyə bildirib ki, həmin şəxs polis orqanlarında xidmət edib və xidmət etdiyi dövrdə vətəndaşlardan daxil olan çoxsaylı şikayət əsasında mart ayında ciddi nöqsanlarına görə Binəqədi rayon polis idarəsinin rəisinin əmri ilə daxili işlər orqanlarından xaric edilib. Sonradan Asim Kərimov özü o polis əməkdaşı kimi təqdim etməklə vətəndaşlara qarşı qanunsuz əməllərini davam etdirib. Qanunsuz əməllərinə görə onun barəsində araşdırma başlanılıb. Buna görə o, barəsində aparılan icraatdan yayınmaq üçün sosial şəbəkələrdə əsassız, həqiqətə uyğun olmayan iddialar səsləndirir.